Hüseynin karvanı bu dərsi verin sana ki, özünü cəmaatla bərabər apar. Yuxarıdan aşağıdan nədir? Əl çatmazlıq nədir? Əhl-i beytin hansı belə olub görəsən ki, ümmət ona əl çatmaz olub, ona gedib çatmaq üçün 5 dənə vasitə, ona zəng elə, bu ona xahiş eləsin, o bunu eləsin. Axır şükür Allaha bir yarım saat vaxt tapdıb gəldi bununla görüşdü. Əhl-i beytin hansı belə olub görəsən? Bərabərlik olsun, qorunsun, cəmaat hiss eləsin ki, mən də sənin kimi, mən də sənlə. Yoxsa nə, yoxsa sən hansı zirvədəsən, əlimiz çatmır ora. Peyğəmbər ən uca şəxsiyyətdir ki, insanların heç biri onun olduğu məqama gəlib çata bilməz. Amma özünü elə aparırdı ki, qıraqdan biri gəlsəydi Mədinəyə, 5-10 nəfər oturanda seçə bilməzdi ki, bunlardan hansı peyğəmbərdir. Biz gedib kim oxşamışıq görəsən. Qıraqdan bir baxan olsa bilinər ki, burada kim kimdir. Kim hansı işi görür, o bəllidir. Bərabərlik. İmam Hüseyn oğlu bərabəri. Mən də sizlə, ailəm də sizlə. Hər şey ortadadır.